etməyə, nə isə şad eləməyə, heç bir zərurət yoxdur, dəyərli izləyicilər. İnsanların sevincini hamı çox aydın şəkildə görə bilir. Yüz minlərlə insan Azərbaycanın küçə və prospektlərində Azərbaycan və Türkiyə bayraqlarını başı üstündə gəzdirərək qələbə sevincini yaşamaqdadır. Bəli, bugün Azərbaycan öz qələbəsini 30 il müddətinə işğalda qalmış olan torpaqlarından bağlı əzilmiş olduğunun hamısını görür. Bugünləri qələbəsini insanlar qoyduyunu. Təbrik edirik, qardaş, təbrik edirik. Nə deyə bilərsən? Allah hər kəsə qismət eləsin bu qələbəsini. İnşallah az cümlə yenidən gedirik Qarabağa. Allah hər kəsə bir daha qismət eləsin. Bu qələbə bizim yox, şəhidlərin qələbəsidir. Allah şəhidlərimiz yerin beyişdə eləsin. Amin. Allah hamısını Kərbəla şəhidlərinə məşhur eləsin inşallah. Amin. Var olasın, təbrik edirik bir daha. Sağ olun.